Gəndob yalama avtomobil yolunun Xaçmaz rayonunun Qobuqıraq kəndi yaxınlığından keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. BMW markalı avtomobil 45 yaşlı Mömin Sadıqovun idarə etdiyi Mercedes markalı avtomobillə toqquşub. Qəza zamanı idarə etmədən çıxan BMW Ağçaya aşıb. Nəticədə avtomobildə olan Xaçmaz şəhər sakinləri, sürücü 33 yaşlı Vüsal Bayramov və sərnişinləri 41 yaşlı Samir Mənsumov, 37 yaşlı Anar Məmmədov hadisə yerində ölüblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Cəsədlər deformasiyaya uğrayan avtomobildən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Qəzanın baş vermə səbəbləri araşdırılır. Hadisə həlak olan şəxslər ad günü məclisindən qayıdan zaman baş verib. Araşdırmalar davam etdirilir.